Hoş gördük değerli izleyiciler. Savaşçı sizinledir. Müdafiye Nazirliğinin son verdiği məlumatlara əsasən müzəffər ordumuz ard-arda işğalda olan yaşayış məntəqələrimizi azad etməkdədir. Hal-hazırda Qubadlı və Zəngilan bölgələrində gərgin döyüşlər gedir. İnşallah yaxın saatlarda xoş xəbərlərlə müjdələyərlər bizi. Bugünkü mövzumuz, dəyərli izləyicilər, işğaldan azad olan Azərbaycan ərazilərində ermənilər yaşaya bilərmi? Mövzunu müzakirə üçün Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirələoğlu qonağımızdır. Mir Mahmud bəy, xoş gördük. Xoş gününüz olsun. Salam edirəm sizi, izləyiciləri, hər birisin. Allahdan bütün yaralı əsgər zabitlərimizə şəfa diləyirəm. Allah onlara tezliklə şəfa versin, öz şəfi adı xatirinə və müzəffər ordumuzu, qalib əsgərimizi salamlayıram. Allah həm də şəhidlərimizin qisasını almaqla onların ruhunu şad etməyi bizə nəsib eləsin. Məşhur bir ilahi kəlamı xatırlatmaq istəyirəm ki, savaşın bu ilahi bir əmrdir. Savaşın, sizinlə savaşanlarla savaşın. Bildiyiniz kimi son iki gündə yenidən Moskva danışıqları gündəmdədir. Yenə Lavrov planı, yenə eyni ampula və təəssüflər olsun ki, hər dəfə bu danışıqlar mövzusu ortaya atılanda terror aktı ilə üzləşirik. Əyani sübut kimi son iki həftə ərzində humanitar atəşkəs adı altında iki dəfə danışıqlar masasına əyləşən zaman Gəncə və Mingəçevir şəhərlərində törədilmiş terror aktları və dünən danışıqlar yenidən gündəmə gəldiyində Tərtərdə baş verən hadisə. Pambıq zavodunun raketlərlə atəşə tutulması və böyük yanğının şahidi olduq. Bu nəyi göstərir bəy? Nəyin göstəricisidir? Bunlar bizə dəvətnaməni roketlə mi göndərir? Yoxsa bunlar bizi masaya oturmağa məcbur mu eləyir? Bu bir təzyiq vasitəsidir mi? Necə düşünürsünüz siz bunu? Azərbaycanın torpaqlarını işğal edən düşmən bəllidir. Düşmənin havadarları da bəllidir. Onlar təbii ki, öz bacardıqlarını, öz planlarını həyata keçirməlidirlər. Siz də indi başlanğıcdan dediniz, məsələn, hamımız bu məsələyə bir mənalı münasibətimiz var da, rəsmi məlumatlar olmadıqcan, Müdafiə Nazirliyinin, Ali Başkomandanın açıqlamaları olmadıqcan, bildiklərimiz və eşitdiklərimizi belə dilimizə gətirmirik. Bu müharibənin qaydalarıdır və buna da riayət eləmək lazımdır. Biz də buna riayət eləyirik. İndi düşmən bəlli olduğuna görə düşməndən biz başqa nə gözləməliyik ki? Düşmən burada bizim başımızı qatmalıdır, atəşkəslə silahlanmalıdır. Silahı sursatı, sərf olunanı, dağıdılanı, milli ordunun dağıtdığı, Azərbaycan ordusunun məhv elədiyi silah sursatın yerinə yeniləri gəlməlidir. Və ona havadarlıq eləyənlər də bu işləri görməlidirlər. Kələntəryan Lavrov mütləq və mütləq belə bu addımları atmalıdır. Mən təklif eləyərdim, buradan onu nəzərə alsınlar, elə Kələntəryan Lavrovun da nəzərinə daha yaxşı səslənir o Lavrov planı. Kələntəryan Lavrov planı olsun, Kələntəryan Tre Lavrov planı. Yəni, bu belə olsa daha doğru olar. Onun da işi asanlaşar. Artıq ermənilər də bilərlər ki, onların havadarları bir mənalı şəkildə artıq planı belə ortalığa qoyur. Bizlər də bilərik ki, bizim düşmənimiz kimdir, havadarları kimdir. Bir mənalı şəkildə bu məsələ belə olar. Və bəzən də bu diplomatik gedişlərin özündə belə xüsusi olaraq da bir hazır cavablıq, sərrast atəş təkcə döyüşdə yox, burada da sözlə də olmalıdır, bunları etməliyik. Bunların arxasında duranlar bəllidir. İndi bizim ordumuzun irəliləməsi, ordumuzun torpaqları işğaldan azad eləməsi günün ən aktual məsələsi budur. Və düşmən də sakit durmamalıdır ki, düşmən də təxribatı ilə məşğul olmalıdır, vandalizm davam eləməlidir, terror davam eləməlidir, bunlar deyirlər, bu hər zaman olub, bir an belə düşmən dayanmamalıdır, bu da dayanmır, edir bunu. Biz də bu məsələlərin ardınca özümüzün bu işi görən adamlarımızı, hakimiyyətin o nümayəndələrini müəyyənləşdirməliyik, onlar müəyyənləşiblər. Hikmət Aziyevin müstəsna xidmətləri var, işini görməlidir. Ceyhun Bayramov getməlidir, işinin ardınca öz işlərini görməlidir. Ordumuz da müsəvvər qələbəsini davam elətdirməlidir. Ordumuz ard-arda torpaqları işğaldan azad eləməlidir. Və salam, hər kəs öz işini görməlidir. Bu işlər görməkdədir. Başımızı qatmaq istəyən düşmən, istər bu mülki əhaliyə,
Azərbaycanın müxtəlif ərazilərinə, təkcə Gəncə deyil ki, hər gün döyüşən Tərtər deyil ki, təkcə Bərdə deyil ki, təkcə Goranboy deyil ki, hər gün döyüşür Goranboyda filan. Görürsünüz, Xızıya artıq ikinci zərbə endirilir. Yəni Bakıya, Abşerona artıq zərbələr endirilir. Bütün bunlar var və düşmənçiliyi davam etdirir. Amma insanımız fərqində olmalıdır. Düşmənə dost münasibəti ola bilməz. Düşmənin dilindən ondan danışmaq lazımdır. Düşmən hansı dildə səninlə danışırsa, o dildə də ona cavab vermək lazımdır. Eynən. Deməli bəy, çox maraqlı məqam yenə Lavrovun öz ampulasından çıxış etməsidir. 5 rayon, 5 rayon. Hansı ki 5 rayon artıq bizdədir. Bugün inşallah da 1-2 rayonu qalıb, onu da bugün xəbər, şad xəbərini işlərik. Bu hansı 5 rayonla söhbət gedir və bunun arxasında nə gizlənir? Əgər bu 5 rayon bizdə olduğu halda, mən həqiqətən mənim şəxsən özüm üçün qaranlıqdır. Bu nə məqsəd daşıyır bu 5 rayonu tez-tez olaraq yapmaz? Bizim düşmənimizin hiyləgərliyi, düşmənimizin dünya çapında havadarlarının olması diqqətdən yayınmamalıdır. Bunu o qədər deyirlər, deyirlər, sonra bizim özümüzün qanımızla, canımızla, şəhidlərin qanı ilə əldə elədiklərimizi belə bizi danışıq stollarında uduzdurmaqdan ötürüdür. Budur məsələ. Ona görə də bunun, Azərbaycan hakimiyyəti bunun fərqində olmalıdır. Biz də bunun fərqindəyik. İnsanlarımızı məyus edən bu atəşkəs var. İnsanlarımızda qismən də olsa ruh düşkünlüyü yaradan bu atəşkəs var. Amma buna cavabımız var. Şəhidlərimizi son mənzilə uğurlayan ana öz oğlunu, cənazəsini, tabutunu başının üstünə qaldırır. Bu deməkdir ki, Azərbaycan insanı sona qədər müharibəyə hazırdır və torpağını işğaldan azad eləməkdən ötürü gələkən nə lazımdırsa onu da eləyəcək. Onlar da boş söhbət olacaq, qalacaq orada. 5 rayon siz deyən kimi və üstə gəl 2, bunlar artıq çox yaxın zamanın söhbəti bu olacaq ki, ordumuz onları da, o ikisini də işğaldan azad eləyəcək. Ondan sonra axırıncı erməni, silahlı erməni, terrorçu zərərsizləşdirilənə qədər, məhv edilənə qədər döyüş davam eləməlidir. Döyüş tam qəti qələbə əldə olunana qədər davam etməlidir. Neynən, bəy, bu 5 rayonun işğaldan azad olunması üçün kifayət qədər şəhidlərimiz var. Nə qədər texnika itkimiz var, nə qədər xərç bunların hamısı. Yəni bu yenidən dönüb 5 rayon, 5 rayon deməsi biraz həqiqətən qaranlıq məqam var. Bu nə 5 rayondur, bu nə demək istəyir bununla? Mənim özümə qaranlıq. Bu müasir diplomatik silahdır. Necə məsələn silahımız var, sursatımız var, düşmənin də var. Biz məhv eləyirik düşməni, irəliləyirik, silahı dəyişmirik ki. Həmin silahlarda da təkrar istifadə edirik. Yeni silah ixtira olunana qədər də bu cür davam edəcək, düzdürmü? Bu da diplomatik silahdır. Onu da əlindən yerinə qoymur, yerə qoymur və daimi danışır, təkrarlayır ki, o ruh düşkünlüyünə, müvəqqəti ruh düşkünlüyünə, insanlarımızın sarsılmağına səbəb olsun. İnsanlarımız narahat olsunlar bundan. Bu bir diplomatik, bir ideoloji müharibədir, bir mətbuat, deyək ki, informasiya müharibəsidir. O cümlədən diplomatik müharibədir, bu davadır. Bu davadır və bu davada da müasir silahlar bundan ibarətdir. 5 rayon üstə gəlir ki, 5 rayon üstə gəlir ki. Həyasızlıqdan başqa bir şey deyil ki. İnanın ki, həyasızlıqdır. O da bir silahdır. Siz dediyiniz də bir silahdır. Eynən, diplomatiyanın bir silahıdır, bəli. Deməli, mövcud durumu bəhanə edən ermənilər, indi inşallah ki, torpaqlarımız azad olunacaq. Mövcud durumu bəhanə edən ermənilər, bugünkü günü, tutaq ki, bəhanələr ola bilər ki, xalqla bugünkü günü tam təmasa keçməmişik, ünsiyyət formalaşmayıb, bizə müvəqqəti olaraq özümüzü idarə etmək hüququ, belə bir şeylər mövcud ola bilərmi? Yəni, mümkündür mü ki, bu bizi böyük uçuruma apara bilər, yəni təkrar bəlaları yaşaya bilərik biz bunu? Yox, bu millətlərin öz müqəddəratını həll etmək hüququ məsələsi Qarabağ ərazisində yaşayanlara aid deyil. Geçsinlər, orada həll eləsinlər, bir. İkincisi, 1905-ci ildə, 1918-ci ildə, 1948-ci ildə, 1988-ci ildə Ermənistandan deportasiya olunan, oradan sürgün olunan, oradan qovulan insanları qaytarsınlar yerinə, onların törəmələrini. Ondan sonra o status məsələsinə baxarıq. Status onlara da, onlar o statusu verərlər, biz də bu statusu verərik. İkinci ciddi bir məsələ var. Bugün əgər Azərbaycanda yaşayan ermənilər və erməni törəmələri, Bakıda Azərbaycan hakimiyyətində təmsil olunanlar yüksək statusa malikdirlər də. Qızı, arvadı, anası, nənəsi erməni olanlar, gəlini erməni olanlar bugün harda yoxdular ki? Bütün strukturlarda vardılar. Bütün strukturlarda istisnasız olaraq. İndiyəcəm biraz ehtiyatla deyirdim bəzi məsələləri. İndi bundan sonra daha məsuliyyətlə deyirəm. Ehtiyatlıq başqa şeydir. Bəli. Biraz da qorxu zad yaradır filan. Tam məsuliyyətlə deyirəm. Dediyim sözün də arxasındayam.
Ve bütün strukturlarda, istisnasız olarak bütün strukturlarda Ermeni menşeli adamlar var. Parlamentte var, arvadı Ermeni olan, ne bileyim, eri Ermeni olan var. Bütün strukturlarda var ve bunlar yağır eleyipler Azerbaycan medyasını ele götürüpler Azerbaycan televizyalarında at oynadılar. Azerbaycan milli ordusunun qələbələrini onlar müzakirə edirlər. Bu orada bizə yer yoxdur. Orada onlar səviyyəsizcəsinə və namərdcəsinə, düşməncəsinə onlara da şərait yaradılır. Onlar deyirlər, daha nə istəyirlər ki? Hər yerdə vardılar da, bir dənə bir yerdə yoxdular. Deyək ki, deməli, gəlib olmalıdırlar ki, əmir verəndə, Ali Başkomandan da mütləq gəlib, gərək bunlardan olsun. Mütləq gərək, deyək ki, dövlətin başçısı da bunlardan olsun. Bundan başqa bütün yerlərdə vardılar da bunlar. Hər yerdə vardılar. Hörümçək toru kimi hər yeri götürüblər. Və müzakirəni, ordumuzun qələbəsini onlar müzakirə eləyirlər. Və özdə ki, bəzi də bizim geri zəkalı insanlarımız var, aparıcılar var, filan var, belədir. Ordu qələbə əldə eləyir. Ordu Xudafərin körpüsündə Azərbaycanın üç rəngli bayrağını asır, dalğalandırır. Bu geri zəkalılar da Azərbaycanın bu məşhur və məlum, min ilə yaxındır artıq, körpüsünü, birinci körpünün min ildən də çoxdur yaşı və bu körpünü deməli həm Xudafərin yanlış edəməmsən 1027-ci ildədir. Hə, yox, o ikincisidir. Birincisi biraz da erkəndir. Və bu körpünün deməli işğalçılar tərəfindən istifadə olunması və nümunə kimi də Ağa Məhəmməd Şahqazarın adını çəkirlər. Bu qədər geri zəkalılıq olmaz. Azərbaycanın bütövlüyü uğrunda vuruşan, Azərbaycanı bütövləşdirmək istəyən adama bu ləkəni, bu böhtanı atmaq olmaz. Bu Azərbaycanın bütöv Azərbaycanın hakimlərindən birisidir. Bu cür təqdim eləmək və bundan əlavə həm də qələbəmizin belə sevincini yaşamağa imkan verməmək olmaz. Yəni bu cür geri zəkalılıq olmaz. Bu da hələ Erməniyə xidmətdir də başqa bir şey deyil ki. Bilmirsən danışma da, vacibdir danışasan. İndi biz döyüşdür deyə, döyüşə getmək istəyirik deyə forma geyinirik. Siz keçmişdə döyüşçü olmuşsunuz deyə formanı geyirsiniz və buna haqq eləyirsiniz. Mən bu Azərbaycan davasında vuruşmaq və burada şəhid olmaq istəyirəm deyə bunu geyinirəm. Amma mən daha əmir vermirəm ki, mən əmir gözləyirəm. Təbii, doğrudur. Bəy, çox təəssüf eləyirəm ki, bax, hələ də insanlarımızın düşüncəsində bir İran deyəndə bir Fars hakimiyyəti göz önünə gətirilir. Ancaq bunlar düşünmürlər ki, min illər Türk sülaləsinin idarəçiliyində olan bölgədir o bölgə. Həqiqətən, indi məlum məsələlərdir da, 20-22-ci illərdə İngiliz-Fransız oyununa düşdülər, pəhləvləri hakimiyyətə gətirdilər. Ancaq ondan biraz qabağa öz insanlarımızın savadsızlığına irəli gələn bir şeydir. Ağa Məhəmməd Şah Qacar həqiqətən vahid Azərbaycan birliyinin uğrunda mübarizə aparmış, o döyüşçü bir adamdır. Hətta onun bir məşhur kəlamı var, bayaq da qeyd edərim, ey xanə xarab İranı viran etdin, o son nəfəsində verdiyi sözdür. Böyük Türk birliyi yaratmaq istəyən bir adamdır. Bunu yəni savadsızlıqdan bu cür səsləndirmək olmaz. Bir də bəy, deməli, bayaqki suala qayıdıram bu ermənilərin Qarabağdır. Biz bunların, yenə qeyd edirəm ki, bunlar hansısa bir status istəyə bilərmi? Ən azından bir yaxın tarixə bir nəzər salaq. 18-ci ildə bunlara özünü, bax, eyni situasiyanı yaşayırıq bugün. Yəni, bunlara bugünkü günü həmin qalmaqallar yenə milli münaqişələr meydana atılır, yenə eyni bugünkü hadisələrin o formadakı dövrünün təkrarı, eyni formatda və bu millətlər ixtişaş içində olduğu üçün bunlara münasibətlər xoş olana kimi milli müqəddəratlarını həll etmək hüququnu tanıyaq kimi bir məsələ atılır ortaya və orada Ararat Muxtariyyəti adında bir kiçik bir şey yaradılır. Hansı ki, həmin muxtariyyət bugün bizim başımıza bəla oldu. Ardınca Göycə getdi, Dərəliyəz getdi, Zəngəzur getdi. Bugün Qarabağ həmin təhlükəni yaşayırdı. Artıq bunlar bizim torpaqlarımıza iddialı idilər və bu boyda gəlib ərazimizi tutmuşlar. Hətta Azərbaycan dövlətindən böyük bir əraziyə sahib idilər. Yəni bunların haqqında bu qətiyyən mən də eynən sizin kimi düşünürəm ki, muxtariyyət məsələsi qətiyyən yol verilməz. Yəni bu heç cür. Günün aparıcı mövzusu və əsas Azərbaycanın mövqeyi bundan ibarətdir ki, Azərbaycan torpaqlarını işğaldan azad etməlidir və azad etməkdə də davam edir. Bizim illərlə dediklərimiz, arzuladığımız və dünyasını dəyişənlərimiz də hətta bu arzularla dünyasını dəyişdilər, bundan ibarət olub. İndi bu iş görülür.
Azərbaycan ordusu, Ali Başkomandan bu istiqamətdə israrlıdır və davamlıdır və bu məsələ gündəmə gələndə danışmaq olar. Düzdür, indidən nəsə demək lazımdır filan, bunlar olmalıdır, amma bu müzakirə mövzusu deyil və qətiyyən gündəmə gələ bilməz. Necə atəşkəs qəbul edilən deyil və mümkün deyil bu atəşkəsin qəbul edilməsi hal-hazırda. Eləcə də bu status məsələsindən də danışmaq və yaxud orada onlar qala bilərlərmi? Azərbaycan qanunlarını qəbul edib, Azərbaycan vətəndaşlığını qəbul edən adamlar və ona qanunlara riayət edən adamlar Azərbaycan ərazisində yaşayacaqlar, necə ki yaşayırlar. Qeyri-millət nə qədər var burada? Ermənidən də başqa. Ermənilər qədər yüksək statusa Azərbaycanda hal-hazırda malik olan heç kəs yoxdur. Bəli. Bütün hallarda bəy, mənə elə gəlir ki, bax bu atəşkəs oyunlarının hamısı hər bir adda ola bilər. Bunlar sadəcə yenidən toparlanmaq, güc toplamaq üçündür. Bəli. Bu ermənini ki biz bilirik, bu ermənini ki biz tanıyırıq, yaxşı tanıyırıq, ancaq və ancaq bunu düşünə bilərəm. Bəy, deməli, əgər status veriləcəksə, belə götürək. Ermənistan ərazisindən qovulmuş 280 min bizim soydaşımız var. Axırıncı qovulmuşun sayı odur. Mən 42-48-i saymıram, o 1904-1918-i saymıram. Sonuncu, 88-ci ilə qovulmuş. Ermənistan doğumlu, kökənli, milyonlarla insanımız var. Bəli. Onların özlərinin məlumatına görə, verilən məlumatlara görə bu bir neçə milyon insanın sayı indi 4 milyona yaxındır. Onlar orada status alarlar, özdə onlar say etibarilə erməninin ümumi toplam sayından çoxdurlar. Onlar status alandan sonra bu məsələ müzakirə mövzusu ola bilər. Onlar orada yerləşirlər, məskunlaşırlar və deməli maraqlı məqam hardadır? Biz indi bunları deyirik, indi hələ biz danışıqların nəticələrinin nə olduğunu bilmirik. Biz sadəcə fikirlərimizi bildiririk. Hansı danışıqların? İndi danışıqlar başlayır da, hansısa danışıqlardan söhbət gedir. Deməli, əgər bunlara status verilərsə də, tutaq ki, deyək, biz hamımız deyirik ki, hə, Qarabağda erməni qoşunu çıxsın, Ermənistan qoşunu. Əhali ilə bizim işimiz yoxdur, Azərbaycan vətəndaşları, düz deyilmi? Və hər hansısa bir statusdan söhbət gedir. Biz baxmayaraq ki, biz deyirik ki, heç bir statusdan söhbət gedə bilməz. Və erməni, yenə deyirəm, sonuncu dəfə məcburi qovduğu 280 min, 88-ci ildən qaçqın olan qovulmuşlardan söhbət gedir. 280 min soydaşımızın belə çıxmırmı ki? Yəni, bunlar öz niyyətlərinə çatdılar. Oradan soydaşlarımızı, 280 min soydaşımızı qovdular. Bugün də yenə özləri hansısa vasitələrlə, təsirlərlə orada yaşayacaqlar Qarabağ ərazisində. Artıq biz bunu, bu onların qalibiyyəti sayılır. Mən belə başa düşürəm. Bəy, bilirsiniz nətərdir. İndi danışıqlar və s. məsələləri hal-hazırda Azərbaycanın bir dənə danışıq dili var. Hərbi dil. Atəş və hesabat. Məruzə. Ki, azad olundu. Bitdi, bundan başqa bir danışıq yoxdur Azərbaycanda. Ola da bilməz. Kim danışacaqsa, gesin öz üçün danışsın. Kim nəsə yazmaq istəyirsə, gesin öz üçün yazsın. Danışıq o zaman olacaq ki, Azərbaycanın axırıncı terrorçu, Azərbaycan ərazisindən axırıncı terrorçu məhv ediləndən sonra, axırıncı erməni silahlısı öldürüləndən sonra, ondan sonra oturub danışarıq. Onda da o əsirlər, girovlar, digər məsələlər və s. bunlar danışıq mövzusu ola bilər. Status mövzusu danışıq mövzusu deyil. İndi ümumiyyətlə bu məsələdən danışmaq doğru deyil. Düşmən dəyirmanına su tökmək kimi də az qala. Biz bundan danışırıq, doğru etmirik. Mən özümə aid eləyirəm. Siz sual vermək sizin haqqınızdır, mən də cavab verməliyəm. Amma məsələ budur, bu məsələ bugünün mövzusu deyil. Bugün əgər Azərbaycan ordusu qələbə əldə eləyirsə, Azərbaycan ordusu torpağını, dədəbaba torpağını işğaldan azad eləyirsə, bu mənfur, vandal düşməndən azad eləyirsə, hansı danışıqdan söhbət edə bilər? Danışıq ikincisi bu ola bilər ki, əsgər dönməlidir geriyə və əmri bundan ibarət olmalıdır ki, bu danışıq aparmaq istəyənləri məhv eləməlidir. O da düşmənə xidmət eləyir də. Əsgər arxain olmalıdır ki, onun arxasında bu xalqı dayanıb, dayanıbdır xalqı onun arxasındadır, dəstək verir ona, bütün varlığı ilə dəstək verir və o başqa söhbət eləyə bilməz. Deməli, əsgər döyüşməlidir, biz də burada danışıq aparmalıdır, elə şey yoxdur. Hey, döyüş bitəndən sonra... Prezident Ali Başkomandan bu Moskvaya bu danışıqlara getməlidir mi? Getməli deyil. Qətiyyən getməli deyil. Kimisə göndərə bilərsə, göndərməlidir. Bir nümayəndəsi olmalıdır ki, çox arzulayırsə, əgər Lavrov, Kələntəryan Lavrov, yaxud Putin arzulayırsa və s. onda ola bilər. Azərbaycana, Azərbaycanın bu davasında, bu haqlı davasında kim hansı münasibət bəsləyirsə, ona da o cür adekvat münasibət olmalıdır. Düşmənə düşmən münasibət olmalıdır, dostada dost münasibət olmalıdır. Və salam. Doğrudur. Deməli bəy, Rusiyanın mövqeyi məlum.
Fransanın mövqeyi məlum. Bugün, mən bilən yanlış eləmirəmsə, bugünə planlaşdırılmışdı. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin Amerikada görüşü var idi. Bu görüşü siz necə qiymətləndirirsiniz? İndi bugün Amerikanın müəyyən bir mənada dəstəyi, bizə də dəstəyi sezilməkdədir müəyyən bir halda. Bak ki, bizim dediklərimiz o qədər, bəli, bizim dediklərimiz o qədər haqq oldu ki, indi deyək ki, studiyalarda dediklərimiz, partiya olaraq, hərəkat olaraq, Azərbaycan Xalq Hərəkatı olaraq, Klassik Xalq Cəbhəsi Partiyası olaraq, vətəndaş olaraq dediklərimiz o qədər həqiqət oldu, doğru dürüst oldu. Hətta dünən BMT-nin Təhlükəsizlik Şurasının Qarabağa həsr olunmuş o iclasında da dünən NATO və bu iclasın özündə də bizim dediklərimiz oldu. Bu indi sizinlə bölüşdüyümüz oldu ki, atəşkəsin nəticəsi olmadığına görə o dünənki iclas oldu. Bəl, və atəşkəsə əməl edilmədiyinə görə oldu. Bunu hətta açıqlama verdi. İndi vəlvələdən, zəlzələdən Azərbaycanın bəxti də onda gətirmədi ki, dünənki iclasa da sədrliyi deməli Rusiyanın daimi nümayəndəsi etdi. Və ona görə də bu istiqamətdə görülən işlər ki var. Onlar da bunu vurguladılar. Bizim dediklərimizi dedilər ki, atəşkəsə əməl olunmursa o atəşkəs kimə lazımdır ki? O atəşkəsin altında əgər Ermənistana havadarları və Ermənistanın özü silahlanmanı xərclədiyi və Azərbaycan Milli Ordusu tərəfindən məhv edilən silah-sursat ambarlarını yenidən təmin edirsə və bunları eləyirsə, bu atəşkəs kimə lazımdır ki? Heç kəsə lazım deyil. Ona görə də bu məsələlərlə bağlı Azərbaycanın mövqeyi doğru mövqedir. Bu mövqe tam və qəti qələbəyə qədər davam etdirilməlidir. Qalan məsələlər boş şeylərdir. Öncə vətən və vətənin xilaskarı olan Milli Ordu. Onun arxasında biz. Eynən, eşq olsun. Deməli, onsuz da biz bu, sadəcə mənim özüm üçün bəy, deməli bir maraqlı məqam var da. Bu 30 ildir eyni üslubla, eyni formatla biz danışıq aparırıq. Və utanmadan bugün yenə də eyni üslubla, ən azından bir forma dəyişdiyi yoxdur. Yenə eyni üslubla, eyni formatla yenə danışıqlara cəlb edirlər. O, eləyən idin 30 ildə sənə nə mani olurdu? Bugün Azərbaycan ordusu öz ərazilərini işğaldan azad etmək iqtidarında olduğu bir vaxtda. Bu sadəcə belə çıxır ki, sən mənim orduma mani olmaq istəyirsən. Heç bir atəşkəs falan yoxdur. Bu məsələ ilə bağlı sizin dediyiniz kimi 30 ildə heç nə əldə edə bilməyənlər son 3 saatda, 3 gündə, 30 gündə filan da nəsə əldə edəcəklər. Buna inanmaq sadə löflükdür. Bəli, eynən. Bəli, deməli, sentyabrın 27-sindən məlum ermənilərin hücumundan sonra ordumuz işğaldan azad etmə əməliyyatına başladı. Bu sentyabrın 27-sindən bugünə kimi Milli Məclisdə hər hansı bir fövqəladə toplantı keçirildi mi? Deyəsən, keçirildi. Suqovuşanın adını təsdiq elədilər. Milli Məclisin bu oldu. Bir də bilmirəm, bir də xatırlamıram başqa. Milli Məclis nə edə bilər ki? Nə edəməlidir ki? Bu ağılla, bu səviyyə ilə, bu siyasətlə və özlərini yaramaz elan eləyib, xahiş eləyib İlham Əliyevdən ki, bizi buraxın təzədən seçiyi olsun filan da belə. Həmin Milli Məclis də onun bir dəyişikliyi bu oldu ki, daha yaxşı bir rus pərəstlər gətirildi deyək ki, Milli Məclisin rəhbərliyinə. O zaman bu adına millətin adını yamaq etmiş bu toplum gərəkdir mi millətə? Bu toplum deyil, bu bir strukturdur. Bu da konstitusiyon bir deməli qurumdur bu. Bizim yəni hal-hazırdakı yadda üçüncü bir hakimiyyətdə üçüncüdür də bu. Birinci prezident üsuldarası olduğuna görə prezidentdir, sonra baş nazirdir. Bilirsiniz də konstitusiyamızın başına nə istəmişik, hansı oyunu gətirmək lazımdır, onu gətirirlər. Və üçüncü yerdə də Milli Məclisdir. Dördüncü də məhkəmə hüquq mühafizə o yadlarıdır, strukturudur. Və azad məhkəmələr, o da yoxdur, arzulanandır. İndi bu məsələdə bu olmalıdır. Amma Atatürk'ün məşhur bir deyimin yadıma saldınız. O deyir ki, məmləkətin bütün qalaları zəbt oluna bilər, bütün təhsilənləri tutula bilər. Adı adından, özü özündən olan adamlar sənə hakim ola bilər, amma hər şey
bərbad olar da Azərbaycanın bugünkü günü. Amma indi şükürlər olsun ki, ordumuzun bu zəfər yürüşləri var, torpaqlarımız işğaldan azad olunur. Gün olacaq inşallah mütləq və mütləq ordumuzun tam və qəti qələbəsindən sonra, Azərbaycanın işğalda olan torpaqları bütövlükdə azad olunandan sonra, Azərbaycanın BMT tərəfindən tanınan bugünkü qaydalara uyğun olan, beynəlxalq qaydalara uyğun olan sərhəddi bərpa ediləndən sonra daxildə də təmizləmə əməliyyatı başlayacaq. O daxildəki təmizləmə əməliyyatı da biraz çəkəcək. Onda bu məsələlərin hamısına əncəm qılınacaq. Deməli, indicə dostumuz xəbər verdi ki, bax, hələ operatorumuzdur. Hə? Xəbər verdi ki, Zəngilan da azad olunubdur və Ali Baş Komandan bunu elan edib. Eşq olsun Azərbaycanın müzəffər ordusuna. Azərbaycan milli ordusu bugünkü, indiki bu şad xəbərlə, Ali Baş Komandanın verdi bu xəbərlə bütün məsələlərin hamısının boş əfsanə olduğunu təsdiq elədi. Yəni bizim ordumuz zəfər yürüşünü davam elətdirir, torpaqlarımız işğaldan azad olunur, eşq olsun Azərbaycan ordusuna, inşallah bunlar da olacaq və ondan sonra danışıq, kim istəyirsə gesin danışıq aparsın. Eşq olsun bəy, eşq olsun, həqiqətən də çox sevindirici xəbərdir, mən hətta Qubatlını da gözləyirdim, mən biraz... Əslində, yəni ardıcıllıqla da yəqin ki, belə məsləhət bilirlər, belə bəli, deyirlər filan və həqiqətən... ona görə dedim, bundan biraz qabaq demişdim. Azərbaycanın bir dili var, o da hərbi dildir. Vəssalam, bu dillə danışmalıdır. Danışığımız bu dildə olmalıdır. Eynen. Əsgər, salam, atəş və əsgərdə... Eynən, bəy, mənim o toplum deməkdə məqsədin nə idi? Bilirsiniz necədir? Millət adından istifadə eləyən kəslərin bugün millətin dar gündə, millət övladlarını şəhid verdiyi bir anda susqunluq göstərib, səslərini çıxartmaması sadəcə toplumdur. Yəni, bu mənim şəxsi mövqeyimdir. Başqa bir şey deyə bilmərəm. Bəli, deməli, dünən sosial şəbəkələrdə bir şey paylaşıldı. Çox maraqlı məqamdır. Bu Anderson restoranlar şəbəkəsi haqqında bilmirəm, bəlkə rast gəldiniz. Yox, mən rast gəldim. Bunların biraz zəifdir, deməli, yəni sosial şəbəkədə yox, amma yaradıcılarından biri olan Anastasiya Tatunova adında bir qadın da deməli, hətta nümayişkarına şəkildə ermənilərə, döyüşçülərinə pul göndərdiyini və onları maddi və mənəvi cəhətdən dəstəkçisi olduğunu bildirdi. Hətta Azərbaycanda o şəbəkənin mən bilən restoranları var. Bayaq soruşdum, dedilər ki, restoranları var və fəaliyyətdədir. Yəni, ən azından biz buna bir ictimai qınaq, bu qınaq deyil. Bu, belə şeylər qınaqla həll olunmur. Bunun qarşısını, yəni bu qədər rüsvacılığın qarşısını ala bilmirikmi? Nə cür olur, nələr baş verir? Bir mübariz İbrahimov Azərbaycan əsgərinin nəyə qadir olduğunu göstərdi. Bir mübariz İbrahimov. Yəni bizim döyüş əzmimizi göstərdi. Bizim qürurumuzun sındırılmasının mümkün olmadığını göstərdi. Əsgərə komanda verənin belə komanda vermədiyi halda belə özü-özünə komanda verdi. Bəli. Vəsiyyətnaməsini yazdı, qoydu ortalığa. Yəni Azərbaycanda bu məsələlər də yerini tapacaq, mütləq tapacaq. Təkcə odur mu? Təkcə restoranlar şəbəkəsidir mi? Təkcə taksi sistemidir mi? Təkcə navigator sistemidir mi? Nə qədər istəsən Azərbaycanda bu istiqamətdə erməni mənşəli, erməniyə xidmət eləyən, hətta erməniyə deyək ki, para ödəyən dolayısıyla da, yəni belədir, şəbəkələr var. Və bu şəbəkələr mütləq və mütləq aşkarlandıqca məhv edilməlidir, qarşısı da alınmalıdır. Nə qədər istəsəz bu var. İndi bu məsələdə biraz Azərbaycan axı indiyə qədər maraqlı bir şey vardı da. Yəni hakimiyyət nümayəndələri deyirdilər, analoqu olmayan iqtisadi inkişaf, müzəffər ordu, Qafqazın bir saylı ordusu və s. bunlar deyirdi. Bunu bəzən kinayə ilə qarşılayırdıq, bəzən qəbul eləmirdik, bəzən də tənqid eləyirdik, ən kəskin tənqid eləyirdik ki, bəs yaxşı, bu bir nömrəli ordudur, bir xidmət göstərsin, bu bir nömrəli ordudur, niyə torpağının 20% işğal altındadır, bax, indi onu göstərir. Və indi məsələn danışıqlar predmetindən birisi də bu atəşkəsdən başqa filandan başqa ardı başqa şeydir axı. Rusun, Kələntəryan, Lavrovun, başqalarının dediyinin arxasında Azərbaycana düşmənçilik var və Azərbaycan düşmənləri həm də bura sülh məramlı qüvvələrin yerləşdirilməsi məsələsini gətirirlər məsələn gələcəkdə, təmas xəttində və s. də bulunduğun. İndi İlham Əliyevin maraqlı açıqlamaları var, cavabları var buna ki, orada olsun, lap yaxşı gətirirsiniz, gətirin 30 kilometr içəridə olsun, erməni tərəfdə olsun. Biz isə deyirik, fərqli deyirik.
Azerbaycan'ın milli ordusunun bugün gösterdiği var. Azerbaycan əsgərinin gösterdiği şücaət ve hüner var. Efir yedə-yedə canlı yayın baş tutmasa da belə, video yazı olsa da belə, Zəngilanın azad olunması xəbərini eşidirik, sevinirik bunu. Bu o deməkdir ki, Azerbaycan milli ordusu Azerbaycan'ın sülh məramlı qüvvəsidir həm də. Azerbaycan milli ordusu Qafqazın sülh məramlı qüvvəsidir. Evet. Qafqazın xilası Azerbaycan milli ordusunun şücaətindən asıldı onun belə. Və Azerbaycanda işğaldan azad olunmuş ərazilərdə və bütövlükdə Qafqazda demokratiyanın qarantı Azerbaycanın milli ordusu olacaq. İnşallah. O azad olunmuş ərazilərdə biz demokratiyanı da bərqərar edəcəyik, insan haqlarını da bərpa edəcəyik və Azerbaycanda bu işğal altında olan torpaqdan anti insanları, bu insanlıq düşmənlərini də buradan məhv eləyəcəyik və təmizləyəcəyik. Bütün bunların hamısı olacaq. Mütləq və mütləq olacaq. Deməli, bizim həqiqətən də ürəyimizin bir parçası, yaralı yerimiz olan Güneyli qardaşlarımızın Cəbrail'in, Xudafərinin işğaldan azad olunmasında inanın ki, belə danışıram, amma yenə də özümü şey hiss edirəm. Orada hətta ağladılar. Bizimki əskərlər gəldi cərgə boyu, sərhət bölgəsindən keçdi. Bax, yenə də şey oldum. Qürur verici bir hadisələrə şahid olduq. Ancaq təəssüflə də qeyd eləmək istəyirəm ki, Ərdəbildə və Təbrizdə keçirilən aksiyalar zamanı, orduya dəstək aksiyaları zamanı ordu, dövlət buna sərt tepki göstərdi. Hətta Təbriz bazarının qabağındakı hadisələrdə əhali arasında güllü atırlar, güllü atırlar deyə bir sözlər gəldi. Çəkiliş zamanı sözlər eşitdim. Yəni, bu bir qısqançlıqmı? Bu bir nədir bu bəla biz qurtara bilmirik? Bizim bu qovuşmağımız nə zaman olacaq qardaşlarımızla, belə deyək. Bu tez mütləq və mütləq olacaq. O körpülərə kimin nə deməyini nasıl olmayacaq? Xudafərin körpəsi Azərbaycanın birliyinin rəmzidir. Bütövlüyünün rəmzidir. Bəli. Onda belə çıxır ki, biz Kürün üzərində olan körpülərə biraz başqa cür baxmalıyıq. Qətiyyən. Yəni, bax, o birliyin rəmzidir. İndi bunu qanan qanır, qanmayana da başa salmaq lazımdır ki, bu məsələ budur. Güneydə o oyanış ki var, Güneydə Azərbaycanın bütövlüyü ilə bağlı, Cəbrailin xüsusilə işğaldan azad olunması ilə bağlı sevinç, biz bir millətik, eyni adamıq, qardaşın biri bu taydadır, biri o taydadır və ona görə əslində Azərbaycanın böyük hissəsi o taydadır, əhalimizin böyük hissəsi o taydadır və bütün bu məsələlər hamısı mütləq və mütləq həll olunacaq. Amma burada nə ciddi məsələ var? Odur ki, burada İran İslam Cumhuriyyəti deyən özünə, bu cumhuriyyətin özünün yetkililəri, rəhbərləri özlərini elə aparırlar ki, bu bir siyasətdir deyirlər. Siyasət səlab yaxşı da, sən bu millətin əksəriyyətinin, öz nüfusun, öz əhalinin, əksəriyyətinin haqqının yanında ol da. Əhalinin orada 40 milyon insan var ki, Azərbaycan türküdür. Sən də cəmisi orada olanın, özü Azərbaycan türkü 40 milyondur. Hələ burada ayır buyur eləyiblər ki, deməli, qaşqayları ayrıca sayırlar. Şah sevənləri ayrıca sayırlar, yəni belə də qəribədir. Sonra bütövdə bütün bölürlər, qacarları ayrıca sayırlar və belə qəribə bir ayrı buyur var. Deməli, sənin 50 milyondan artıq əhalin türkdür, türk mənşəlidir. Və burada qalır başqa indi o ərəb var, bəluc var, obrisi var, obrisi var, biraz da fars var filan bunlardır. Sən bunun elə siyasətdirsə, bu siyasətə xidmət elə. İnsanlıqdırsa, ona xidmət elə. İslamdırsa, İslama xidmət elə də. Daha sənin, yəni bu erməniyə xidmət eləyən İslam kimə lazımdır ki? Bu nə tər siyasətdir? Niyə belə olmalıdır? İndi bu məsələlərdə Güneyin həvəsi, Güneyin o istiqlal mücadiləsi bizdən qat-qat üstündür, irəlidədir və inşallah gec-tez də Azərbaycanın bütövlüyü olacaq, mütləq olacaq. İndi bugün bunu məsələnin yeri deyil. Nə üçün yeri deyil? Bu həm alimlərimizin, siyasətçilərimizin işidir, həm bizim işimizdir. Amma bugün Zəngilanın işğaldan azad olunmasını eşidirik. Dünən Cəbrailin və digər ərazilərin işğaldan azad olunmasını dinlədi, eşitdik. Füzulinin o cümlədən. İnşallah gözləyirik Qubadlının işğaldan azad olunmasını, Şuşanın işğaldan azad olunmasını, Kəlbəcərin işğaldan azad olunmasını inşallah. Bunlar da mütləq və mütləq olacaq. Onda qalanlar olacaq elə belə təfərrüat. Kim istəyir danışmağa, getsin danışsın. Kim harada oxumaq istəyir, getsin oxusun. Nə istəyir, danışsın. Bu danışıq amma bizim indiki halda bir danışıq dilimiz var, o da hərbi dildir. Vəssalam. O da Azərbaycan əsgərinin silahıdır. Təşəkkür edirəm bəy. Sonunda bu qələbə müjdəli günümüzdə dinləyicilərimizə son sözünüzü də buyurun. Mən istəyirəm ki, buradan bir daha xüsusi vurğulayım ki,
Azərbaycan xalqını əldə olunan qələbələrlə bağlı ürəkdən təbrik edirik və hamının təbrikidir bu. Şanlı Azərbaycan ordusundan tam və qəti qələbə gözləyirik inşallah, mütləq və mütləq bu olacaq. Mənsub olduğum təşkilatlar, Klassik Xalq Cəbhəsi Partiyası, Azərbaycan Xalq Hərəkatı daim bu yoldadır və bizim Azərbaycan əsgərlərinin qələbəsi sayəsində əldə olunmuş milli birliyimiz, siyasi həmrəyliyimiz günümüzün ən böyük nailiyyətidir. Və hər birimiz də Azərbaycan dövlətinin və milli maraqlarının yanında olmalıyıq, onun müdafiəçisi olmalıyıq və onun müdafiəçisiyik. Bizi birləşdirən qələbəmizin təminatçısı olan Azərbaycan əsgərinə eşq olsun. Nəyimiz varsa bugün şərəfimiz, qürurumuz hamısının bərpa olunmasıyla bağlı. Əsirlərimizin və girovlarımızın hətta azadlığa qovuşmasından ötürü Azərbaycan əsgərinə borcluyuq. Eşq olsun Azərbaycan əsgərinə, yaşasın milli ordumuz. Təşəkkür edirəm bəy, təşəkkür edirəm. Dəyərli zamanınızı ayırdınız bizə. Çox sağ olun. Mən təşəkkür edirəm, sağ olun. Bir daha da həqiqətən nə xoş təsadüf oldu ki, efir vaxtımızda xoş xəbər aldıq. Zəngilan şəhərinin işğaldan azad olunması xəbərini eşitdik. Sağ olun dəyərli izləyicilər. Vətən sağ olsun. Sizinlə mən Kamran Güllər.